Hazrat Ələyləssəlamın Həmmam xutbəsinin şərhini davam ettiririk və yavaş-yavaş xutbənin sonlarına yaxınlaşırıq. Təqvalı insanlardan danışarkən Hz. Ələyləssəlam buyurur ki: "Məyyit etən şəhvətu şəhvətləri ölmüşdür. Şəhvət deyəndə dinimizdə bütün aşağı dərəcə dərəcəli istəklər nəzərdə tutulur. Bütün aşağı dərəcəli insanın meylləri ümumiləşir, şəhvət ad alır. Bu istəklərə ifrat bağlılıq insanı həlak edir. Məqam məhəbbəti, şöhrət məhəbbəti, məsələn, cismani istəklər, yemək, içmək, cinsi meyllər. Təbii ki, İslam dini bunları inkar eləmir. Bunları inkar eləmək mümkün deyil, çünki bunlar insanın ibtidai ehtiyaclarıdır. Amma bunlara hədd müəyyən edir və bunu da qeyd eləyim ki, bu hisslər bir-birinə əlaqəlidir. Bunların birini artıranda digərləri də çoxalır. İnsan daxilində bunlar arasında əlaqə var. Bu bugünkü bəhsə görə üzr istəyirəm, çünki bu Elə mövzudur ki, görəy ona toxunaq. Həzrət Əlmin xütbəsidir, üstündən keçənmərik. Amma əslində heç üzr istəməyə də ehtiyac yoxdur. Sadəcə cəmiyyətdə belə bir mədəniyyət formalaşıb ki, bu məsələlərə çox toxunulmur. Bir yerdə bunlar qabarıq şəkildə göstərilir. Ədəbli mühitdə bəli, ədəb yaxşı şeydir, amma bəzi mövzulara işıq salmaq lazımdır. Onun üzərindən biz keçirik və o mövzular toxunulmamış qalır. İslam dini ən az məhdudiyyət qoyduğu meyl, cinsimeyldir. İslam başqa meyllərə, cinsi meyldən daha çox məhdudiyyət tədvik edir. Bu məsciddə ümumiyyətlə gənclər çoxdur, bu bəs gənclər üçün də xüsusi faydalıdır. İslam dinində cinsi qərizə, cinsi meylin təmin olunmasına üstünlük verilir, nəinki məhdudlaşdırılmasına. Bunun əsarətindən qurtulmaq üçün onların təmin edilməsi vacibdir. İslam dinində ailə qurmaq ən böyük ibadətlərdən sayılır. İslamın tövsiyəsidir. İslam təkcə namaz qılmağa tövsiyə elmir. İslam tövsiyə edir ki, gənclər tez ailə qursunlar. Evlənmək tövsiyə olunur. İslam dini evliliği asanlaşdırmaq tərəftarıdır. Bu ki, tam taraqlı bizdə toylar var, xına axdı, nəvəminə axşamı, nə günü, nə gecəsi, bu uzana uzana gedir ə indi biraz azalıb əvvəllər lap çox idi. Bu qədər cehiz, mehiz, qızıl filan əməllə başdı bir işdir evlənmək, çətindir. Amma İslam deyir ki, bunu asanlaşdırın. Bu qəliz bir mərasim deyil, bunu çətinləşdirməyin. Buna bu qədər də belə təşrifatı yanaşmayın. Bu adi həyatın zərurətidir şadlanmaq yeridir bəli vəssalam bir cümlə bunu deyiblər. Daiməcə 2 ay qabaq rəqsə gedib məşq eləyəsən, özünü videoya çəkəsən. İndi bunlar gənclər bunu eləyir. Biz demirəm ki, bunlar qadağandır, amma işimizi çətinləşdirir, cəvanların işini, gənclərin işini çətinləşdirir. İslamın tövsiyəsi budur ki, gənclər mümkün qədər tez ailə qursun. İslam deyir, bir adamın evlilik yaşı çatıbsa, evlənmir və öz cinsin meylləri ilə mübarizə aparır, bu fəzilətdir. Demə bu böyük bir iş görür. Düzdür, günaha düşməməyi yaxşıdır. Amma xüsusi bu adam müqavimət göstərəcək, mübarizə aparacaq buna ehtiyac yoxdur o yaşda. Evlənmək lazımdır, ailə qurmaq lazımdır. İslam deyir, az yey, az yemə yey. Buna çatanda deyir, bunu həddində təmin elə. Xristian dinində bunun əksidir. Xristian dinində insan müqəddəsliyə yaxınlaşdıqca cinsi meyllərdən imtina etməlidir. Yəni insan öz fizioloji ehtiyacları ilə mübarizə aparmalıdır. Bu məntiqsiz bir göstərişdir mənim nəzərimcə. İnsanın quruluşuna ziddidir. Tutaq ki, bütün insanlar müqəddəs yol tutdular, onda necə olacaq dünyanın işi? Və müqəddəs olmağın mənası budurmu ki, insan ən təbii fizioloji ehtiyaclarından imtina eləsin? İslam belə bir şey demir. İslam əksini deyir. Peyğəmbər buyurur ki, evlənin, artın, çoxalın, nəsil artırın. İslam deyir, subay insanın ibadətinin savabı evliyə nisbətən azdır. İslam deyir, evlənmək dinin yarısıdır. Çox cavanlar görürəm ki, ürəyindən danışan paşların yerliyirlər. Bir nəfər cavan oğlan olur, deyir, oturub evdə, qonşu otaqda ata-anası danışır, kənddə yaşayırlar. Anası deyir atasına ki, ay kişi, gəl bu inəyi sataq, bu uşağı evləndirək. O da deyir, hə, yaxşı, falan keçir. Bunda fikrində qalıb o. Gözləyir görə nə olacaq. 1 ay keçir, 2 ay keçir, görür ki, xəbər yoxdur. Gəlir ata-anası bir yerdə ondan deyir ki, ay ata, ay ana, çoxdan dinəydən danışmırsınız. İnəy məsələsi nə oldu bəs? Gözləyirəm. Dinimizdə də bax bu gənclərin xeyrinə göstərişlər var. Gənclərin xeyrinə də bu göstərişlər deyir ki, imanın yarısı evlənməkdir. Deyir, bir subay adanla çörək yemək məkruhdur. Süfrədə oturmaq məkruhdur. Əgər evlənmək imkanı varsa, deyir evlənərəm. Də, de? məsələn, gezişdirir, onu bəyənmir, bunu bəyənmir, çək-sevirə salır, yaş da keçdikcə lap qalızlaşır, sonra e, çətin olur onun həyatı. Gərək cəmiyyətdə bu hallara mənfi baxılsın. Harda oxuyursan, bunlar yaxşı suallardır, elmə verilən dəyərdir. Bununla yanaşı soruş ki, evlisən yoxsa subaysan? Subay olanda bir üzüvi turşudur ona ki hiss olunur ki cəmiyyətdə bunlar ciddi məsələlərdir. Yəni zarafat deyil. Bu mədəniyyətin əsasını təşkil edən mövzulardır. Bunların üzərindən keçərək utanırq barədə danışmaq yanlışdır. Ələləssəlam təqvallılardan danışarkən gəlir bu mövzunun üzərində dayanır. Mən bunu da sizə deyim ki, məqsədlə şəkildə dini cinsi təmayüllə toqquşdururlar müasir dövrdə. Bu çox incə bir dinlə mübarizə metodudur. Sanki din insanı bundan məhrum eləyir. Gəncləri dindən uzaqlaşdırmaq istəyirsənsə, onun üçün ən gözəl yol budur ki, dini cinsi təmayyüllərin qənimi kimi təqdim eləyəsən ki, ona səd qoyur. Din iffət sözü deyir, deyir iffətli olun. Amma dinin əsas meyarı bu mövzular deyil. Hətta bu mövzuda biri günah elədirsə, xəta elədirsə də o deməkdir ki, o dindən çıxdı. Biz bəzən dindarlıq, dinsizlik ancaq bu meyarlarla ölçülür. Bəli, açıqsaçıqlıq yaxşı deyil, amma açıqsaçıq adam dinsizdir belə bir qayda da yoxdur. Bilmək olmaz ki, ürəyində nə var. Düzdür, əməl ürəyin güzgüsüdür, amma ürəyi belə səthi də qiymətləndirmək olmaz. Dinlə bu cinsi meylləri toqquşdurmaq, imanın meyarı kimi bunu sırf qabartmaq planlı şəkildə görülən işdir. Bəli, bu işdə sahədə günah eləyən adam ola bilər, günah eləyir, amma o demək deyil ki, bu dindən çıxıb. İslamın ilk dövrlərində bu, bu istəyə məhdudiyyət qoydular. Da mən açıp çox uzatmaq istəmirəm mövzunu məhdudiyyət qoydular. Sanki peyğəmbər vəfat edəndən sonra neçə sahədə mübarizə apardılar, bir də insanların cinsi təmayüllərinə qarşı cihad elan elədi bəziləri. Bəzi şeylər ki, var idi İslamda, onu qadağan elədi. Ələyləssalam buyurur ki, əgər o qadağa olmasa idi, Ərəbistanda zinakar olmazdı. Məsumların nəzərində bu məsələ əhəmiylidir. Məsumlar gözəçli davranıb bu hissə ilə bağlı, anlayıb insanların vəziyyətini. Bu məsələ ilə bağlı günah elyan adam gəlib, günahını etiraf eləyəndə həzrətəlləhəssəlam həzrətəlləhəssəlam özünü eşitməməzdiyə vurub ki, onu cəzalandırmasın. Mən demirəm axı rəvac verilsin buna. Yox, mən başqa şey deyirəm. Deyirəm bir şey əhəmiyyətindən artıq e, dəyərləndirmək səhvdir. Şişirtmək səhvdir deyib ki mən filan günahı eləmişəm həzrətə deyib ki eşitməmə azıya vurub ikinci dəfə deyib deyib yəqin ki səhv edirsən belə deyil elə deyil axırda əsəbləşib üstünə ki axı niyə 4 dəfə bu şeyi etiraf elədin və məni məcbur edirsən səni cəzalandırım. Gecə evində tövbə ilə cəmaətün içində gəlib bunu açıp danışıp etiraf eləməyə ehtiyac yoxdur. Yəni güzəşt dilinin insanlarla güzəştli davranın, sərt tutmayın məsələlərdə, eyni zamanda təbii ki günahdan çəkinməyi də təbliğ edin. İmansız demeyin adamlara buna göre. Bu ihtiyacla dini tokuştursun, insanlar dinlen üst çevirecek, dinlen kaçacak. Görsen namaz kılmır, sen niye zaman oğlan? Değil mi ben böyle günahlar eliyorum. E sen bu günahlar eliysen elen namaz kıl ki Bu sənə kömək olsun bu günahlardan çəkinəsən. Bu günahları eləyirəm də namazdan, dindən niyə qaçırsan? Sanki din ancaq funksiyası şəhvət nəzarətçisidir. Belə deyil, din buna hədd qoyur, məhdudiyyət qoyur. İslam şəhvət pərəstiliyi pisdir. İslam daha çox şəhvət gənclərin cinsi meylləri ilə yox, o cinsi meyllərin təhrik olunmasına təşviq edən mühitlə mübarizə aparır. Bu biz diqqətdən kənarda qalır. Müasir dövrdə bəli, həqiqətən də bu ehtiyac var, amma süni şəkildə şişirdilir bu ehtiyac. Dünyanın hər yerində təbliğat vasitəsilə. Və təəssüf ki, bizim televiziyalarda da bununla bağlı vəziyyət ürəyə çaxan deyil. Bu təlqin edilir elə bil ehtiyac lazım olduğundan böyük təqdim olunur. İnsan çox şey istəməyə başlayır. Əslında təbiə ehtiyacı varam o qədər deyil ki, təqdim olunur, təlqin edilir. Dərsçərə çevrilir sonra. Bir şey olduğundan çox şişirdirsən, elə bilər ki, ehtiyacı bu qədərdi dərd sarə çevrilir, baş ağrısına çevrilir. İslam buna bir bölmə ayırıb. İnanın, mən qorxumdan o hədisləri bu minbərdən, bu tribunadan deyə bilmərəm. Cinsi meyllərdən düzgün bəhrələmən. Təfərrutatına qədər hədislər deyiblər məsumlar ki. Deməyə cürət tapmasa heç bir din xadimi. Baxıb oxuya bilərsiniz bunu. İslam deyir bu təmin edilməlidir ki İnsanların əl ayağına dolaşmasın. İnsanın uçuşuna, pərواز eləməsinə mane olmasın. Və İslam harda ki deyirəm, məhdudlaşdır onu. Daha çox ləzzət almaq üçün deyir məhdudiyyət qoy. Gözə nəzarət elleyən adamın həmin o hissdən aldığı ləzzət daha artıq olur, gözünü azad buraxan adama nisbətdə. İslam hicab həddi təyin elib hicab qadınlar üçün. Haqiqət salılar ki, çadraya bürürlər cəmatı. Çadraya bürümür, qadın cinsi məsələdə güclü tərəfdədir. Bun gün istənilən alimdən soruşun. Qadın özünə hakim olmaqda kişidən güclüdür. Buna mübahisə yeri yoxdur. Qadın bu mövzuda kişidən güclüdür, güclüdür deyədir zəif tərəfə rəhm elə. Qadın məhdudiyyət qoyur ki, kişiyə bu hicabla. Qadına məhdudiyyət qoyulmur. Qadın ki, güclü tərəfdir, deyir zəifə rəhm elə, ört özünü, çünki o, o zəif tərəfdir bu məsələdə. Burada qadının gücünü göstərir icab. Örtüyün mənası qadının güclü tərəf olmasıdır. Onu aciz eləmək deyil. Qərbdə 100 ildir təbliğ olunur ki, bir həyat yoldaşı olsun həmada. Ki adamla evlənmək olmaz. Nəticədə nə olur? Kişlər saysız, hesabsız qadınlarla münasibətdə olur. Çünki bu tərəfdən bu ehtiyacı qabardır təbliğatla. Bu tərəfdən də deyir bir nəfər, bir nəfərlə evlənsin. Elə qabardır ki, sanki həyatın mənası budur. İslam deyir, bu his var, bundan zövq al amma hər şey bu deyil həyatda. Ha sən başqa canullardan değilsən. Bunu hədəf bilmə, bunu məqsəd bilmə, bundan daha çox ləzzət alacaqsan. Yoxsa yerdən göydən bunu təbliğ elə, sonra dinən bir həyat yoldaşı, əməl eleyən olmayacaq. Çox harvatlıq deyirlər, pis şeydir. İslamda var da bu. Amma buna məhdudiyyət qoyur, amma onlarla qadınla münasibətdə olur, onlarla qadınla ömrü boyu kişilər. İslam təşviq eləmir axı çox harvatlılığa, təşviq deyil, icazə verir. Demir bu yaxşıdır. Hətta mənim şəxsi fikrimə galsa, yəni zərurəti yoxdur bu gün. İndi demirəm amma bu şəriyyət icazə verən şey biz qadağan eləmirik, qadağadan söhbət getmir. Şəriyyət bir şey icazə verir odmə deyək ki, deyir gedin mütləq belə eləyin. Bəzilər elə bilər ki, şəriyyət bunu vacib buyurur, heç başqa məsələlərdə dinə bu qədər əmrləmir. Bunu din bizə buyurur. Bu məsələdə din yadad düşür. Mən demirəm din bunu qadağan eləyir, amma bunu demək istəyirəm, sözüm budur ki, bu məsələlərlə mübarizə aparır, amma özündə faktiki, hüquqi nicaha girməsə də yüzlərlə adamla bir-birindən əlaqədə olurlar. Bu sərhədlər iti ümiyyətlə. İslam dini bunu bir ləzzət kimi təqdim edir və maddi ləzzətlərin içində hədislər var. Yenə deyirəm, adam cürət eləmir deməyə. Deyir ki, bu ən yaxşılarındandır. Yəni insanın öz ehtiyaclarını təmin etməsi hədislər var bu barədə. Cabir ibn Abdullah Ənsari peyğəmbər səhabəsidir. Bir yaşlı qadınla evlənir, özündən yaşlı. Peyğəmbər onu qınayır və dəlil gətirir ki, o dəllədə utanıram deməyə peygəmbərin sözlərini deyə bilmirik. Deyir ki, niyə görə səbəb nədir? Ki sən niyə evlənməməlisən? Çox yaşlı, özündən yaşlı yəni də. Hər adamın öz həm yaşlıdı ilə və yaxud da qadın biraz cavan olsa yaxşıdır və dəlil gətirir. Yəni bu məsələlərə din yer ayırır. Məfsum işi gücü qurtarmır bu oturursunuz. Çünki bu zəruridir. Bu insanın ruhu müvəziənətini qoruyur bu insanın mənəviyyətinə təsir eləyir. İslam ehsan verməyi nə qədər səwablı, yemək yedizdirmək, insanları toplamaq, çox yaxşı işdir, yaxşılıq eləmək, amma yemək ehsanı verməkdən 100 dəfə daha artıq ki, ehtiyaclı suba insan evləndirməkdir. Ən fəzilətli əməllərdən biri sayılır. Meyyit etən şəhvətuh ələllə salam deməydə məqsədi budur ki, yəni həddindən artıq tamax salmır bu meylə, bu istəyə Yoxsa bu zaten pis deyil başqa dinlərdə olduğu kimi. Bir adam birdən dözmədi bu mənada günahd eləsə günahdır. Adı üstündədir. Gərək tövbə eləsin, Allah bağışlasın. Amma o demək deyil ki, dinsizdir bu. Bu bursa da var. Rahat ibadat eləyir məsələn, namaz qılır, zinad eləmir, rahat qeybət eləyir. Hədis deyir, "Əl-ğeybətu əşəddu minəz-zina." Qeybət zinadan daha artıqdır. Bu nəsə normal adam sayılır. Bu bursa o. Mən də biram bu bursa hal normal olsun. Amma ki Hər şeyin nə əhəmiyyətini çox şiirdəy, nə qadağasını çox şiirdəy, nə ləzzətini çox şiirdəy. Hər şey yerində olsa yaxşıdır. Bugünkü mədəniyyət şəfəflətə alluda edir, şiirdir. Sonra deyir ki, din sənə məhənnə olur, cəmaatı vuruşturur dinlə. Bunu da deyim, sözümü bitirəm. Digər tərəfdən də gənclər belədir ki, indiki zamana çətindir, flandır, flandır. Başa düşürük, bəli, nisbətən çətindir, amma insan var olduqca şəfəflət imtahanı olur, həmişə olur. İffət xüsusiyyəti hər halda insanda olmalı. Çünki iffət olmasa evlənsə də xeyir yoxdur çərtdən gərayı olsun ifət. İffət daxili bir anlaşdır. Dindiyi ki bu bir həddə qədər ləzzətdir, amma ondan artıqı təxəyyüldür. Biz çox vaxt ləzzətlərin dalınca deyil, ləzzətlər haqqında yaratdığımız təsəvvürün dalınca oluruq. Və bizim ləzzət haqqında yaratdığımız təxəyyül reallığından həmişə çox olur. Bizim dərdimiz əsasən budur. Övlüyalarda deyir bu meyl başqalarından daha çox olub. Bu istəy güclü şəxsiyyət olub, hər baxımdan güclü olublar. Amma hər istiklər olmayıb ki, Məsələn din deyir yaxşı paltar giyinin, səliqəli giyinin, yaxşı giyin. Biri məsələn o paltarı giyinir ki, force versin cəmaata. Belə gez-gəzir ki, məsələn baxsınlar bu kostyumuna, paltarına filana. O anda ləzzət alır. Amma ləzzət lazım olduğundan çox olanda başqa tərəfdən sən həyatda onun acısını yaşayacağsan. Xahiş edirəm gənclərdən bu qaydanı yadda saxlasınlar. Hər şeydən ki, lazım olduğundan çox ləzzət aldın, izafi oldu, xəyal qurdun ləzzət aldın. Bil ki, o artıq ləzzət həyatda hardasa acısını sənə verəcək. Başqa yerdən onu kompensasiya edəcəksən, acısını yaşayacaqsan. Hər mövzuda belədir. Adam deyir, İslam deyir, rasionall yaşayaq. Ləzzət al Allah, amma özümüzü öldürməyək. Hər bir ləzzətin xəyalı özündən çox olmasın. İslam deyir, yeməkdən ləzzət al. Hətta deyir, suyu qurtum qurtum iç, yəni ləzzət al Allah iç. Birdən birə başqa çəkmə, bir ağzında dadı qalsın suyun, yeməyin iştahla yeyir. Amma bəzən şəhvətlə yeyir. Əməlli başdır süfrədə yemək gəldi görsə itirsiz özünü, əl ayağa sər, hücum çəkir yəni yeməyə əməlli başdır. Davə eləyir -el elə bil. Ya bilmirsən də tez qabı boşaltsın, doldursun mədəsinə, sonra da baxır nə bilmirsən də nə halla keçirdir yeməyə. Bunu deyir din eləmə, yoxsa demir ki, ləzzət alma. Mən bir də nə söz deyim, bax bu, bu cümlələri yadda saxlayın. Hər bir şeyin ləzzətinin həddi var dünyada öz həddindən artıq olduysa xəyaldır, reallıq deyil. Hər bir şeyin ləzzəti özündən artıq olduysa bu sənin xəyalında yaratdığın ləzzətdir. Və bu xəyal adətən təhrik olunur təbliğat vasitəsilə. Bəzi ləzzətləri şirtsəsqün çoxaltçı başqa ləzzətlər körcədə qalsın. Bu müasir dünyada belədir. Təqva əhli şəhvətlə və ağılla davranır və salam. Məhdudlaşdırmaq söhbətdir, ağılla davranır, düzgün idarə edir. Cavan oğlanı görsən, indi qızlar oğlanlar keçirib gəzir, diqqət cəlb eləsin özünə. Universitetə gedib məsələn, üzr istirəm, o qızlar mənə baxsın. Sən nə olub sənə? Sən diqqət azısan, diqqətölüsən. Evdə anan, validenin sənə diqqət ayırmayıb, məhəbbət göstərməyib ki, indi düşmüsən çöllərə, diqqət dilənirsən. Qızlara da var aiddir. Həmişə qızları deyirik, elə oğlanlara da ikisinə də aiddir. İslam deyir ki, izzətli ol. Diqqət çəkmək üçün Hatta hijabın da fəlsəfəsi budur. İndi hijab da gəlir bir yerə çatır ki, bəli, indi hijab müasir dövrün qaydasına müəyyən qədər uyğunlaşa bilər. Amma mahiyyətcə hijabla diqqət çəkmək istəyirsənsə, bu hijabsızlığın mahiyyətidir də, eyni şeydir. Məqsəd bu. Yavaş-yavaş gəlir ki, mən necə hijab bağlayım ki, daha çox diqqət çəkim. Da nə oldu? Ada oldu hijab. Hijabın fəlsəfəsi nədir? Hijabın fəlsəfəsi budur ki, mən diqqətlə doymuşam mənə diqqət mən diqqətdən ehtiyacsızam bu bir ruhda insanın alicənablıqdır mənim kiminsə diqqətinə ehtiyacım yoxdur bax görürsüz bir hədisdən nə qədər mənalar çıxır nə qədər mühüm Məsələlər var bunun içində. Amma hər bir halda insan içində bir iffətə sahib olmalıdır. Bir gözü toxluq olmalıdır. Başqalarının nə diqqətini dilənməli, nə başqalarına baxmaqla gözünü doyurmalıdır. Bunlar rasionall həyat deyil, ağallı həyat tərzi deyil. Və inzicə zərar insanın özünədir. Heç vaxt belə adamlar elə bilməyin, çox ləzzət alır İslam deyib, vay, İslam bizi ləzzətdən məhrum elədi. Xeyr, İslam dey ləzzət almaq istəsənsə rasionall istifadə elə nemətlərdən. İzafi istifadə eləmə. Düzgün istifadə elə. Hər ləzzətün də çox olsun. Xoş keçsin həyatın və yaxşı yaşayasan. Həyatın ləzzətinin ən böyük tərəftarı bizim dinimizdir. Başağrı verməyin bu qədər. Allah bizi təqvallılardan qərar versin inşallah.